YouTube kanalımın değerli izleyicileri, yeni bir günde hoş gördük her birinizi. Savunçu rayonu Zabrat bir qəsəbəsində Zəkat Tədris Mərkəzinə yaxın 2 mərtəbəli 4 otaqlı çox gözəl həyət ev satışa çıxıb. Şəxsi özü üçün tikilmiş evdir. Mərtəbə arası monolitdir. 2 sotda inşa olunub, tam təmirlidir. Ağac gül əkmək üçün torpa sayısı saxlanılıb, həyətində əlavə santral qovşaq da inşa olunub. Evin üzü Ağlay daşına üzlənib. Marşrut dayanacağına yaxındır, qazı suyu işığı var və daimidir. Daxil olaq evə. Birinci mərtəbədə yerləşir böyük qonaq otağı, santral qovşaq və mətbəx. Qiyməti 93 min manatdır. Real alıcılara endirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. İstilik sistemi kombidi, satış zamanı mətbəx mebelində evdə qalacaq. Daxil olaq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 yataq otağı, santral qovşaq yerləşir. Qeyd etdiyim kimi mərtəbə arası monolitdir. Otaqlar genişdir. 4-ün 4-ü, 4-ün 4 yarımadır. İkinci mərtəbədə döşəməyə laminat vurulub. Əlavə sanız olsa, zəhmət olmasa, əlaqə saxlayın. Diqqət üçün minnətdarım.